dostlar, biz bu günləri haraya gedirik? Haraya gedirik uşaqlar? Kəhrizə! Kəhrizə! Milli, yağış yağır, hara gedirsən? Hara gedirəm, Kəhrizə gedirəm. Kəhriz mənim şimdi. Kəhriz mənim Kəhrizimdir. Dincəlisiz, dincəlisiz mənim Kəhrizim. Yağış yağacaq. Bu bağda. Yağış yağsa da ev tutulacaq. Orada ev var. Var. Mən də gedirim yağışda. Sən kimsən? Sən kimsən? Əhməd alıb.